leylik, on leylik, kardeşimin keyfi. Salam aleyküm kardeşim. Ne var ne yok, ne tərdir vəziyyət? Salamatçılıq. Bomba kimi. Haradasın sən canım? Alıqa, bomba kimi, vəziyyət gül, eşən keyf. Ne oldu, barışdın gəlsən? Barışdım, barışdım. Sən can barışdın, necə barışdın? Danışım da, dünən aldım iki dənə gül. 8 Mart'da. 8 Mart'da. Kişin niye? Bir tane almasın. Allah birinin anasını aldım, birinin kızı aldım. Anasını aldım. Gettim bunların evlerine, birinci cefet gedirəm. Kapını döydüm, anası açtı, anası beni tanıyırdı. Maması sen bir tane gör. Girdi eve. Gördüm, kaşın sol açıblar. Atası da evdeydi. Atası da evdeydi. Gördüm, kaşın sol açıblar, yiyi bitirlər. Ben de otdum bunlarla yedim, içtim. Öyle oldu ki, bunların bir tane kinoması başladı. Kara sevda neydi? Ha, sevdalar. Ben de bakan da öyle ama. İstediğim kız da bakandı. Mesela bunlar hoşum, başladılar kinoma bakmaya. Ben de son olsun yığıştırıp. Gettim kuknuya. Ne? Qabları yuma. Qəşəng qablara yudum, bunlara bir dənə qəşəng çay dəmlədim. Ha sən nə gündə sənə xiyar. Nə olub? Ha sən bir gün qab yuyub sabahlarım qızın Allah bilir nəyin var. Mən onu danışırdım, onu danışırdım axı. Sonra qablarınızı qız deyir ki, paltarlarım zədin vardı, onu da yuvardın. Paltarlarım. Hə, onu paltarlarım da yudum. Mesela başıma dedim sən, sənə bir dənə söz deyim. Dinə. Yəni bu başından sən uzağa gedən deyilsən. Qapının arasında bu yaxından dur, vızqırt buradan dur.